Ay çizden baka çok var ay. Yakış belini görecekim. Danışanda ne olur? Bura Laçın rayonu. Burada Xalçalı yoludur. Laçınlılar bilər də yəqin ki Xalçalı yolu. Bax. Xalçalı yoldu. Bak, bu da istinad divarı vurulub bura. Bu olmuyor. Bura. Bak, bunu biz vurmuşuq. Baba görsən 145 metr. Bura Xalçalı yoludur. Atama salam. Senterdən düşür. Baba orada da abidədir. Senterdə yuxarıda. Aşağı düşürsən gəlsən Xalçalı yolu. Tam düşürsən, baba, qabaqda oteldir. Bak, buradan pavrotu dönürsən, oteldir. Dikilib. Belə. Salam əziz dostlar, sizi Minkəndi turşusundan salamlayıram. Orada turşusu var, qaynama. Burada belə bir yer var, çahadır. Yəni belə deyə bilsək bura Çaha kafe adlandırmaq olar buranı. Gözəl bir məkandır. Buyurub gələ bilərsiniz. Burada istirahət eləməyə dəyər. Bura belə bir qapı düzəldiblər. Yəni bunu özləri düzəldiblər. Bura bir özü yaranma bir çahadır. Bax. Gözəl bir məkan. İçəridə pes var. Stol üstülü var. Da bizim dostumuz, qardaşımızdır. Laçından bütün Azərbaycana salam olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı, Allah əsgərlərimizi qorusun. Bax belə bir məkandayıq, gözəl bir məkan. Yəni təbii bir mağara, təbii bir tunel, təbii bir kah, belə deyək də. Yeri özləri yəni beton ediblər, biraz narahat olub yer. Buyurun, gəlin. Ну что, армяши, смотрите, спрашиваете вы, часто спрашиваете, очень часто, почему вы освободили Карабах более 2 лет и не живете? Потому что, блядь, вы здесь аж не оставили жить, ничего не оставили, кубики даже продали, блядь, суки, блядь. А, армяши, это Лачин, село Сус. Вот, видите, здесь мы скоро будем жить, конечно будем жить. Весь Карабах строится, весь Карабах строится, армяши. Вот смотрите. Видите, после этого, если даже хотите с жопой на дерево полезть, никогда Карабах армянским не будет. Не будет. Карабах это Азербайджан, запомните. И, блядь, оставьте, блядь, нас в покое. Поняли?